Aprelin 23-də Qərbi Azərbaycan icmasının təşkilatçılığı ilə Müşfiqabad qəsəbəsində beynəlxalq yer gününə həsr olunmuş ağac əkmə aksiyası təşkil edildi. Tədbirdə Qərbi Azərbaycan icmasının rayon icmalarının üzvləri və gənclər iştirak edirdilər. Aksiyada iştirak edən Qərbi Azərbaycan İcması Gənclər Şurasının, Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Şahin İsmailov bildirdi ki, belə tədbirlərin təşkili gənclərin ekoloji məsuliyyətinin artırılması baxımından mühüm əhəmiyyət daşıyır. Ekoloji maarifləndirmə, ekologiyamıza dəstək olduqca vacib amildir. Azərbaycan, xüsusilə Azərbaycan gəncləri bu məsələdə olduqca həssasdırlar və ekoloji tarazlığın qorunmasında aktiv şəkildə iştirak edirlər və Qərbi Azərbaycan icması olaraq biz də hər zaman bu tip aksiyalarda aktiv şəkildə iştirak edirik. Bugün də bu aksiyaya qoşulmuşuq. İnanır ki, biz Qərbi Azərbaycanlılar öz ata-baba torpaqlarımızda da bu tip aksiyaları həyata keçirəcəyik. Aksiyada rayon icmalarının üzvləri və gənclərin iştirakı ilə ümumilikdə 100 ağac əkildi. Qeyd edək ki, Beynəlxalq Yer Günü hər il aprelin 22-sində BMT-nin Baş Assambleyasının qəbul etdiyi qətnaməyə əsasən qeyd olunur. Bu günün əsas məqsədi ətraf mühitin qorunmasına ictimai diqqəti cəlb etmək və ekoloji maarifləndirməni təşviq etməkdir. Beynəlxalq Yer Günü dünyanın hər yerində insanların təbiətə və planetə qarşı məsuliyyətlərini bir daha nəzərdən keçirmələri üçün mühüm bir fürsət yaradır. Lamiyə Rövşən qızı, Bəxtiyar Nəsirli, Qərbi Azərbaycan televiziyası.